Hörmətli izləyicilərimiz, Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində parka yaxın 6 mərtəbəli binanın 3-cü mərtəbəsində 3 otağa düzəlmiş mənzilimiz satışa çıxmışdı. Mənzilimiz qupçalı mənzildir, sonda qiymət deyiləcək. Mənzilin daxilindir. Bura mənzilin giriş qapısıdır. Burada şkaf yığmağa yerimiz var belə. Mənzilimiz 6 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. Bura mənzilin zalıdır. 3 otağa düzəlsə də bütün otaqların pəncərəsi var. Sanitar qovşağı ayrı-ayrı. Elə üstəlik eyvanı da var. Qupçalı mənzildir. Sanitar qovşaqlar ayrı-ayrıdır. Yataq otağıdır. Gördüyünüz kimi bunun da pəncərəsi var. Birinci gün işığı düşür. Bura uşaq otağıdır. Uşaq otağında pəncərəsi var. Bu pəncərə eyvana baxır. Burada mənzilimizin mətbəx hissəsidir. Bu da eyvan. Kombi xətti üçün yer ayrılıb. Hal-hazırda mərkəzi istilik sistemidir. Gələcəkdə kombi qoşmaq istəsiniz, kombi xətti əlavə çəkilir. Mənzilimiz 6 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. 3 otağa düzəlib, qupçalı mənzildir. Qiymət 103 min manat. Ətraflı məlumat üçün səhifədə əlaqə nömrəmiz var. Buyurub əlaqə saxlaya bilərsiniz. Növbəti elanlardan vaxtında xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın.